Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu vesselam ala Resulillah ve ala alihi ve ashabi ecmaîn. Amma ba'd. Ramazan ayında kardeşler birçok özellikler var. Birçok oruç tutanlar bu özellikleri ya bilmir ya da bilir. Amel eləmir. Böylelikle bu özelliklerden birçok oruç tutanı mahrum olur. Ona göre bir Müslüman kimi, madem ki Ramazan ilde sadece bir defa gelir ve hiç kesin garantisi, zamanet yoktur ki gelen Ramazan'a kim çatacak, ona göre Ramazan'daki özelliklerden mütləq haberimiz olmalıdır. Bir çox Müslümanların istifade edebilmediği meselelerden kardeşler, iftara yakın dua etmekten mahrum olmak. İftara yakın dua etmekten mahrum olmak. Duanın en çok kabul olunan məqamlarından biri, insan oruç açmazdan önce son anlarda Allah Azze ve Celle'den isteklerini tələb eləməsidir. Şeytanın təlbisindendir ki, bazı adamları bakırsan ki, həmin o kabul olunması duanın rica olunan vaxtı boş-boş şeylərlə məşğul eləyir. Nə ilə məşğul eləyir? Ya görürsən həmin vaxtı kimisə tutur başlayır söhbət eləməyə, elə ki iftarı söhbətlə, elə əzənə kimi başlayır oradan buradan boş-boş söhbətlərlə nə eləməyə? Keçirməyə. Və yaxud da təlbisin, şeytanın təlbisindəndir ki, baxırsan oturur, söhbət eləyir, 10 dəqiqə qalmış sonra tualetə gedir. Ən xeyirli vaxtını aparıb gedib tualetə keçir. Və yaxud da əsirdən sonra yatmağa çalışır ki, iftara yaxın dursun. Eləcə də müəyyən-müəyyən səbəblərlə, yəni bu xeyirdən məhrum olur. Bir müsəlman kimi, hər bir müsəlman qadın və kişi həris olmalıdır ki, iftardan öncə olunan duadan özünü məhrum etməsin. Həris olmalıdır bu duanı etsin. Hər kəsin, qardaşlar, bizlərin hər kəsin ehtiyacı var, bizlərin hər kəsin Allah'tan istedikleri var. İmana ehtiyacımız var, ihlasa ehtiyacımız var, takvaya ehtiyacımız var, halal rızqıya ehtiyacımız var, övladlarımızın, ailelerimizin salih olmağına ehtiyacımız var, daha da salih olmağına, özümüzün salih olmamıza ehtiyacımız var ve fitne fesaddan, fitne fesad ehlinin şerrinden korunmağa ehtiyacımız var, cennete ehtiyacımız var, cehennemden uzaq durmağa ehtiyacımız var və bütün ürəyimizdə olan bütün nələrimizi Allahdan istəmək üçün bu böyük bir fürsətdir. Xəstə müsəlmanlar var, borcu olan müsəlmanlar var. Həmçinin müsəlman özü ilə başqa müsəlmanları eyni zamanda dualarında unutmamalıdır. Bu mübarək bir vaxtı, rəhmət edən bir vaxtı, duaların qəbul olan vaxtı müsəlman həris olmalıdır ki, xeyir şeylərlə keçirsin. Mən neçə dəfə o vaxtları bura gəldiyim zaman qardaşların çoxunu boş-boş şeylərlə yayındıqlarını görürdüm, bunun farkındaydım və qardaşları tənbih edirdim ki, eləməyin, gedin məsciddə oturun, gedin dua eləyin, boş-boş şeylə vaxtınızı keçirməyin. Çünki qardaşlar, əməl xeyirli olan vaxtı şeytanın insanı haqdan azdırması da daha çox olur. Yaxşı əməllər və ən təsirli məqamlardan məqamlarda şeytanın insana olan hücumu daha da çoxalır. Bu birinci məsələ. İkinci məsələ, qardaşlar, bir çox insanlar hansı ki buna fikir vermir. Ramazanda səhərdən orucu, yəni ki orucu bağlayandan orucu açana kimi bütün hamısı fəzilət vaxtıdır. Bəzi insanlar var gecəni oyaq qalmağa çalışır ki gündüzlər nə bacarır yatsın. Fəcirdən zöhrə kimi, zöhrdən əsrə kimi, əsrdən məğribə kimi. Ondan sonra heç bilmir ki, bu adam sonra da nədən danışır? Mən əlhəmdülillah nə acmamışam, nə də susamamışam. Kanəşin, sən nə acmayacaqsan, nə susamayacaqsan. Çünki sən döşəyin üstə keçirmişsən bütün vaxtını. Nə eləmişsən ki? 10 cüz Quran sən oxumamışsan, bir 100 ədiz sən oxumamışsan, bir xütbə və yaxud da bir dərs sən keçməmişsən, hansısa bir müsəlmanın yardımında sən qoşmamışsan, nə eləmişsən ki? Döşəyin üstə yatmışsan, sən kanəşinə acmayacaqsan. Bunlara deyirlər Ramazanı yatanlar, yatağan ilanlar. Ramazanı döşəyin üzündə keçirənlər, yata yata.
Ramazan gelmiyor ki kardeşler, insanlar da yatsınlar. Ramazan düzdü. Gün uzundu, düzdü, böyle hava işte olur vesaire vesaire kimi, ama bunlar Müslüman için daha da sevindiricidir. Niye için? Çünkü dininde ne kadar eziyet çekirsen ise o kadar senin sevabın çoktur. Yani susuzluk geçiren, acılık geçiren, eziyetle günü tamamlayan, yorgunlukla günü tamamlayan, ibadetle tamamlayanla döşe üstünde yata yata keyif damak içinde hiçbir hissiyatı geçirmeyen, hiçbir his bu bunları geçirmeyen birinin orucu geçirdiği kimi aynı mı olabilir? Aynı olabilmez. Ne kadar eziyet çekiyorsan o kadar sevabın çoktur. Üçüncü kardeşler, Ramazan'da mütlek ve mütlek fırsatlardan biri taravih namazı. Taravih namazını Müslüman maksimum derecede kaçırmamaya çalışmalıdır. Tək də qalsa, madem ki cemaatla qıla bilmədi, tək qılmaq şansı var, gedir tək qılmağa həris olmalıdır. Əgər taravih namazı qıla bilmirsə, bir cemaat yoxdursa, bir məscid yoxdursa, ailəsi ilə, zövcəsi ilə uşaqlarını toplayıb bərabər qıla bilərlər. Qadınlar həmçinin evlərində tək qıla bilərlər. Taravih fürsətini Müslüman zayi etməməlidir və yaxud da keçirməməlidir. Və bu insanın gecə namazı qılmağının gecə namazı qılmağına, gecəni səhərə kimi qılmağına əvəzdir. Və həmçinin qardaşlar, çalışmaq lazımdır Ramazan boyu. İnsan təmiz söz danışsın, təmiz hərəkətlər eləsin, gözünü, qulağını, dilini, əlini, ayağını bütün haramlardan çəkindirsin. Əgər bunları etməsə, insana tutduğu oruç fayda vermir, ona qalan sadəcə aclığı və susuzluğu olur. Mənəvi və maddi və yaxud da mənəvi və fiziki müsəlman nəfs tərbiyəsi üçün Ramazan ayından istifadə etməlidir. Allah Azə və Cəllə bizləri o istifadə edənlərdən etsin. Amin. Və bizləri boş-boşuna yatanlardan və yaxud da faydasız yerə Ramazanı keçirənlərdən etməsin. Amin. Allah Azə və Cəllə etdiyimiz ibadətləri, qıldığımız namazları, etdiyimiz duaları, tutduğumuz orucları qəbul eləsin. Amin. Sallallahu əleyhi və səlləm və barəkə alə nəbiyyinə Muhammed və alə alihi və səhbihi əcməin.